Fabilehliyev adına 1 nömrəli Uşaq Musiqi Məktəbinin 7-ci sinif şagirdidir Asvarova Leyla. Mövzumuz Sergey Sevgəv, Sergeyevs Prokofeyevin Aleksandr Nevski Kantatasıdır. Kantata İtaliya və Latim dilində kantareni oxumaq sözündən yaranmışdır. Kantata solist müğəni, xor və orkestr üçün yazılmış bir neçə əsərdən ibarətdir. Kantata tənkəri, epik və lirik xarakter daşıya bilir. 18-ci əsrdə İtaliyada yaranmışdır. Operatoriyalıya yaxındır. Aleksandr Nevski kantatası 1938-1939-cu illərdə ZHT-nin ən məşhur filminin musiqi əsasında yazılmışdır. Mətim bəstəkarın özünün və şair Lokostinindir. Əsər mezzo-sopran səsi üçün yazılmışdır. Kantata qəhrəmanın epik mövzuda yazılmışdır. Kafka təbəssəkarın Rus sərhədəsi Aleksandr Nevskinin sələfcələrə qarşı olan mübarizəsini əks etdirmişdir. Sələfcələr sələfcələrin musiqi xüsusiyyətinin əsasını bax üslubuna yazılmış xora təşkil edir. Kontratda 7 hissədən ibarətdir. 1-ci hissə: Rusiyanın Moqol əsareti altında. 2-ci hissə: Aleksandr Nevski haqqında mahnı. 3-cü hissə: Sələfcələr Pskovda. 4-cü hissə: Ayağa qalxıb Rus xalandı. 5-ci hissə buz döyüşü, 6-cı hissə ölüm üçün, 7-ci hissə isə Aleksandr Nevski'nin Pskov'a daxil olmasıdır. Kantatanın 2-ci, 3-cü, 4-cü və 7-ci hissəsində xor, 6-cı hissəsində isə solo mahnı verilmişdir. Müstəqil orkestr epizodları da əsərdə əsas yer tutur. 5-ci hissə xorun iştiraki ilə döyüş səhnəsidir. Kantata musiqisinə filmi böyük təsir etmişdir. 1-ci hissə Rusiyanın Mongol əsərləti altında. Orkestr girişi ilə başlayır. Üç hissəli formada yazılmışdır. Mongol əsərləti altında indiyən, taron biram edilmiş Rus torpaqlarının kədərli döpəsini yaradan kiçik simfonik girişdir. 2-ci hissə Aleksandr Nevski haqqında mahnıdır. Represalı üç hissəli formadadır. Şiqor iştirak edir. Rusların qələbəsindən danışır. Xod üç hissəli formada yazılmışdır. Birinci mövzudan arama keçir. Kənarları hekayət Blina dastan söyləmələri ruhundadır. Orta bölmədə musiqi sanki fəaliyyətə girir. Gözümüzün önündə döyüş səhnəsi canlanır. Qızıl səslərini, slat İngilisini təqlid edən təsviri elementlər əsərdə diqqəti cəlb edir. sələtçilər pskovda. Qəddar işqacların musiqi xassəd namrası verilir. Dəngəbəylər dili mahnı xoral hərbi siqnal ilə təcviyyələnir. Totoljista, ayağa qalxan rus xalqı. Kantatanın ən məşhur nömrələrindən biridir. Tipəmon major tonalığında yazılmışdır. Bu mövzunu qaldıb düşməklə müqayisəni səsləyir. Glinkanın Ruslar və Lyudmila operasının bəzi melodiyaları ilə də yaxındır. <laughs> titrəyən, tutqub harmonik fond sindilər, soyuq qış təhəlli və donmuş təsir edir. Dramaturgiya cəhətdən bütün əsərin işlənməsidir. Əsas dramatik mövzular yenidən səslənir. Bəstəkə burada rus döyüşçülərini xarakterizə edən yeni mövzular daxil edir. Bunlardan biri də Stumorov rəqs ruhunda şən oynaq, digəri isə rus qoşuğunun həmvəsinə əks etdirən cəsarətli coşqu mövzudur. Müstəqil Azad Vətən Orqanızı eşidilirmişdir. Kaltatanın 6-cı hissəsi Ölü çör. Mərcə safronu və orkestr üçün yazılıbdır. Döyüşdən sonra cavan gəlin meydanı gəzib dolaşır və öz nişanlısını axtarır. Gəlin obrazı döyüşdə cəsur oğullarını itirmiş xalqın ana vətənin bir növrəsidir. Prokofyev ağır itkilərdən doğan dərin kədəflisini qədim melodiyalarla əks etdirmişdir. Aleksandrenyevskinin psxovada daxil olması final. Qalib gəlmiş Rusiya nəzər verir. Burada artıq kontatsonun bizə bəlli olan rus mövzuları daha əzəmətli səslənir.